Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Mayın 26-sında Azərbaycan-Ermənistan dövlət sərhəddinin Zəngilan rayonunun Rəzdərə kəndi ərazisindən keçən hissəsində Ermənistan silahlı qüvvələrinin təxribat versiya qrupu tərəfindən Azərbaycan Respublikasının dövlət sərhəddinin pozulması və digər qanunsuz hərəkətlərlə bağlı Baş Prokurorluqda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Bu barədə reporta Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Baş Prokurorluğun İstintaq İdarəsində istintaq edilən cinayət işi üzrə Ermənistan Silahlı Qüvvələrinin iki hərbi qulluqçusu Hovakyan Harut Yuriki və Qazaryan Karin Aşotu təqsirləndirilən şəxs qismində cəlb edilib və məhkəmənin qərarı ilə barələrində həbs qəti imkan tədbiri seçilib.